Azərbaycan Dəmir Yolları 1995-ci ildə bu reyslərin uzunluğu 2123 km olub, 9 milyona yaxın sərnişin daşınıb. 23 ildə nə dəyişib? Qurumun hazırda Bakı-Axstafa-Bakı, Bakı-Qəbələ-Bakı və Abşeron dairəvi dəmir yolu üzrə qatarları gedib gəlir. İsveçrədən alınan bu qatarların sürət qatarı olub-olmaması sual altında olsa da, Azərbaycan dəmir yollarında son yeniliklər hələ ki bunlardır. Bir də rəsmi video təqdimatlar var ki, orada işçilər dəmir yollarında keçən vaxtlarından fərəhlə danışırlar. Fərəh duyuram ki, işləmişəm, çalışmışam alnımın açıqlığı ilə. Daşdan pul çıxartmışam. Bəs gerçəklər necədir? İşçilərin əmək haqqı etirazları. Mən haqqımı tələb edirəm, mən yiyilən pullarımı tələb edirəm. Çörək pulumu, cəmiyyət pulumu, komandirovka pulumu. Heç kim bizə cavab vermir, sayası almır. Elə bir dənə cavab verirlər ancaq ki, sizin şikayətləriniz haqsızdır, sizə verilən pulları vermişik. Pullarımı ala bilmirəm, hər yerdə bir əziyyət vermişəm. Bütün dünyada COVID-19 pandemiyasının bitdiyi elan edilsə belə, Azərbaycan dəmir yollarının işini tam bərpa etməməsi. 30 ildir dəyişməyən yapın hakimiyyəti dövründə dəmir yollarının uzunluğu və sərnişin daşıma sayında da gözə çarpan dəyişikliyi görünmür. Məsələn, dəmir yollarının uzunluğu 1995-ci ildən 2021-ci ilə qədər cəmi 16 km irəliyib. Dəyişikliyi biletlərin qiymətində görmək olur. Qiymətlər məsafədən, aid olduğu sinifdən asılı olaraq 15 manatdan 114 manata qədər dəyişir. 2012-ci ilə müqayisədə qiymətlər 90%-ə qədər bahalaşıb. Sürət qatarı ilə Gürcüstanda 4 saatlıq məsafə 9 manat, Ermənistanda 3 saatlıq məsafə 6 manat, Azərbaycanda isə 3 saat 20 dəqiqəli məsafə 14 manatdır. Azərbaycan dəmir yollarında azalan rəqəmlər. Son illərdə sərnişin daşıma, vaqon sayı və işçilər azalmaqda davam edib. 26 il əvvəllə müqayisədə qatarla sərnişin daşıma da 2,3 dəfə azalıb. Vaqonların sayı və işçilərin sayındakı azalma da diqqət çəkir. İşçi sayı da 4500 nəfərə qədər azalıb. Yaşaya bilmirəmsə, mənə bu ölkə lazımdır. Hesablanıb dəqiq verilməsi ona qarşı heç bir reaksiya verilmir. Nəyə görə həq öz yerini tapmır? Nəyə görə bizim şikayətləri yenidən şikayət etdiyimiz qurumun quldurun üstünə göndərirlər? Bu boyda çağırışımıza heç kim cavab vermək istəmir. Azadlıq Radiosu işçi sayı ilə bağlı Azərbaycan dəmir yollarına soru göndərib. Onlar isə bildirib ki, hazırda törəmə müəssisələrdə çalışan əməkdaşlarla birgə qurumun işçi heyətinin sayı 15461 nəfərdir. 2022-ci ildə isə dövlət qurumu yerli media açıqlamasında bildirib ki, işçi sayı 4282 nəfər olub. Qurumun geriləməsini hələ 2015-ci ildə rəhbər olan Cavid Qurbanov da deyib. O, həmin vaxt özündən əvvəlki dövrün yeyintilərini xüsusilə vurğulamışdı. Yol ayrıcını 29 min manata alıb 56 min manata rəsmiləşdirirdilər. 10-12 yaşında elektrovoz və teplovozlar alınaraq Azərbaycana gətirilmişdi. Rusiyada 20-30 il istismar olunmuş, sonradan təmir olunmuş lokomotivlər alınırdı. Başladıq vaqon parkında araşdırma aparmağa. Həmin vaxt səs-küy yaradan açıqlama qurumun fəaliyyətində indi də öz əksini tapır. Ölkədə yük daşımaları da əsasən dəmir yollarının üzərinə düşür. Azərbaycan dəmir yolları bu yükü daşıya bilirmi? Hazırda qurum 5 beynəlxalq dəhliz vasitəsilə yük daşımaları həyata keçirir. Yollar uzun, fəaliyyət böyük görünsə də, daşınan yük 2000-ci il səviyyəsindədir. Yük vaqonlarının sayı 5, konteynerlərin sayı isə 800 dəfədən çox azalıb. Dəmir Yolları Azadlıq Radiosuna azalan vaqonlarla bağlı açıqlamasında deyib ki, yük daşıma həcmlərinin artırılması məqsədi ilə 2023-cü ilin aprelindən 303 ədəd yeni platforma vaqon və 18 ədəd drezin alınaraq ölkəyə gətirilib. Amma yük vaqonu və konteynerlərin artımı ilə bağlı cavab gəlməyib. Fəaliyyətində geriliyi olsa da, Prezident İlham Əliyevin qurum barədə fikirləri yüksək olub. 2019-cu ildə qurumun rəhbəri olan Cavid Qurbanovu qəbul edərkən bildirib ki, dəmir yollarının səviyyəsinə və keyfiyyətinə görə Azərbaycan dünya miqyasında 34-cü yerdədir. Bəs Davosda eyni fikirdədirmi? Dünya İqtisadi Forumunun 2019-cu il statistikasında keyfiyyət sıralamasında Azərbaycan dəmir yollarının adını görmək olmur. Azərbaycan dəmir yollarının uzunluğuna görə 40-cı yerdə, sərnişin sayına görə 41-ci yerdə, yük daşımalarına görə 28-ci yerdə qərarlaşıb. Dəmir yolu niyə vacibdir? Dəmir yolları şəhərlərin inkişafı, investisiya axınını təmin edir, minlərlə yeni iş yerinin olması, ixraca dəstək, daşınmalar,
turistlerin cəlbi üçün vacibdir. Avropada ən böyük dəmir yollarına sahib Almanya'da. Deutsche Bahn şirkətinin gəliri 2022-ci ildə 103 milyard manat olub. Ölkənin iqtisadiyyatında əsas rol oynayan dəmir yolları vasitəsilə 1 il ərzində 150 milyon insan daşınıb. Dəmir yollarının 50 ölkədən 330 mindən çox işçisi var. Azərbaycanda bu sahədə hansı artım var? Bir çox dövlət qurumları kimi Dəmir Yolları Cəmiyyəti də dövlət büdcəsinə dəstək verməkdən çox ondan dəstək alıb. 2014-2019-cu illərdə bu qurum dövlətdən təxminən 2,5 milyard manat alıb. Amma eyni illərdə ödədiyi vergi bundan 30 dəfə az olub, 83 milyon manat. Quruma büdcədən vəsait ayrılarkən zərəri də illər üzrə davam edib. Azərbaycan Dəmir Yolları ilk dəfə 2021-ci ildə mənfəət əldə etdiyini açıqlayıb. Cəmi 25 milyon 980 min manat. Amma qurumun yığılan zərəri nə az, nə çox, 2,5 milyard manata çatıb. Qurum Azadlıq Radiosuna bildirib ki, yığılmış 2 milyardlıq zərərin olmasının əsas səbəbi yükdaşıma tariflərinin çox aşağı və xərclərin yüksək olması olub. Tariflər yenilənən kimi onlar ili mənfəətlə başa vurub, 25,9 milyon manatla. Manatın məzənnəsinin avro qarşısında dəyər qazanması və amortizasiya xərclərini də səbəb göstəriblər. Nəqliyyat üzrə ekspert Rauf Ağamirzəyev bildirir ki, gerilmə həm də geosiyasi vəziyyətlə əlaqəlidir. Hərəkət tərkibinin yenilənməsinə ehtiyac var. Bu proses də başlayıb. Müharibədən dolayı, Rusiya-Ukrayna müharibəsindən dolayı biz bilirik ki, Azərbaycan Dövlət Dəmir Yolları yeni İsveçrə şirkəti olan Stadler Rail Group-un Minskdəki zavodundan yeni qatarlar sifariş etmişdi, lakin sanksiyalardan dolayı bu sifariş artıq Belarusiyada yox, Polşada yığılacaq və bu da həmən istehsal olunan məhsulun daha gec gəlib çıxmasına, yəni bu ilin sonu gələn ilin əvvəli üçün gəlməlidir, amma müharibə olmasaydı bu daha tez baş verəcəkdi. Yəni bunlar bir-birindən əlaqəli olan proseslərdir. Mütəxəssis bildirir ki, inkişaf üçün mövcud dəmir yolu xətlərinin yenilənməsi davamlı görülməlidir. Bir çox ekspertlər bu azalmalar və zərəri korrupsiya ilə əlaqələndirir. Azərbaycanın beynəlxalq şəffaflıq reytingi də aşağıdır. 180 ölkə içində 157-ci yer. İngiltərədə mənzillənən iqtisadiyyat professoru Qubad İbadoğlu Azadlıq Radiosuna 2 il öncə bildirib ki, dövlətin xarici borclarında Azərbaycan dəmir yollarının da rolu var. İqtisadiyyat professorunun sözlərinə görə bu borcları bağlamaq üçün qiymət artımı isə bugünkü korrupsiya mühitində effektiv deyil.